Vaxtınız xeyir olsun dostlar. Xəzərə baxırsınız. Can Güdən efirdədir. Hava şəraitinin asılıq olmayaraq studiyamız çox istidir. Çünki biz Can Güdən komandası olaraq sizə xidmət etməyə gəlmişik. Sizin tibbi biliklərinizi artırıb sizə faydalı məlumatlar verməyə. Siz təbii ki, ancaq məni və qonağımı görürsünüz, amma burada çox böyük bir heyət əyləşib. Daha sonra yuxarıda mənim qulağımda danışanlar da bilirsiniz ki, bizim komandanın üzvləridir. İstər redaktorlarımız olsun, istər rejissorlarımız olsun. Hər birimizin, hər birinizin işimiz avand olsun və biz başlayaq bugünkü verilişimizə. Mən studiyamızın əlaqə nömrəsini xatırlatmaq istəyirəm sizə. 012-404-31 əlaqə nömrəmizdir. Can Güdən alt xat Xəzər TV isə Instagram səhifəmizdir. COVID-19 haqqında statistik məlumata nəzər salsaq, görərik ki, Azərbaycanda son sutkada koronavirus infeksiyasına 648 yeni yoluxma faktı qeydə alınıb, 1365 nəfər müalicə olaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə analiz nümunələri müsbət çıxan 16 nəfər vəfat edib. Ümid edirik ki, yeni ildə bu xəstəlikdən əziyyət çəkənlərin sayı getdikcə azalacaq və yeni ildə bir çoxlarımız rayonlara üst tuturuq, otellərdə qalacaq. Orada da karantin qaydalarına riayət etməyə davam edək ki, özümüzü və yaxınlarımızı qoruyaq. Kim ki, bayram günlərində iş başında olacaq, onların da işinin avand olmasını arzu edirik. Və bir maraqlı məlumat var, elmi çalışma var ki, gecə növbəsində çalışan insanların səndimə, diabet və xərçəng və ürək damar xəstəliklərinə yaxalama riski daha çoxdur və buna görə də xüsusilə gecə növbəsində çalışanlara tövsiyəm olacaq ki, alınırsa gecə növbəsində vaxt tapıb bir saat yarım heç olmasa yatın. Çünki bu yuxu, gecə yuxusu bizim üçün olduqca önəmlidir. Bu da sizə tutudan faydalı məlumat olsun. Təşəkkürlərim var. Təşəkkürlərim sponsorlarımızdadır. Verilişimizin xüsusi sponsoru Sanlab Laboratoriyasıdır. Sanlab Laboratoriyasında 3000-dən çox müxtəlif tipli analizlər həyata keçirilir. Laboratoriya Amerika Birləşmiş Ştatları, Yaponiya, Almanya, Fransa istehsalı olan cihazlarla təmin olunmuşdur və bu da Sanlab Laboratoriyasına imkan verir ki, o müştərilərinə doğru, dəqiq və sürətli xidmət göstərsin. Siz də sağlam olduğunuzu əmin olun, yeni ilə sağlam girin. Sponsorumuz Sənan Xankişiyev Diş İmplantasiya Mərkəzidir. Sənan Xankişiyev Diş İmplantasiya Mərkəzi də yeni ildə yeniliklərlə sizi sevindirməyə davam edir. Belə ki, implantasiyalara endirim davam edir. İsveç implantları 900 manat, Koreya implantları 380 manat, Almanya implantları isə cəmi 750 manatdır. Klinikada rengin və KT müayinəsi də mövcuddur. Və yaranın sağalma müddəti cəmi 2-3 gündür. Sponsorumuz Aytən Sonsuzluq Mərkəzidir. Sonsuzluqla mübarizə uzun bir yoldur və bu problemdən əziyyət çəkən övlad arzusunda olan hər kəsin evindən körpə səsin gəlməsini arzu edirik və Aytən Sonsuzluq Mərkəzi sizə ekstra qarpıraq maylamanı cəmi 2800 manata təklif edir. Odur ki, müraciət edilməz uzman doktor Aytən Səfərovaya. Sponsorumuz Verazolundur. Verazolun da yeniliyi var. Belə ki, uşaqlar üçün artıq imalə formasında mövcuddur və imalə forması düz bağırsağa istifadə olunduqdan sonra bağırsaqda olan qurtları məhv edir və yenidən yaranmasının qarşısını alır. Təhlükəsiz və effektivdir. Verazol sağlamlığın keşiyində olur. Təşəkkürlər bir daha bizim sponsorlarımıza və sponsorlarımız haqqında məlumat dinlədiyiniz üçün, səbriniz üçün sizə və qonağımı təqdim etmək istəyirəm. 012-404-31-10 nömrəsində zəng edin və suallarınızı da qonağımıza ünvanlayın. Qonağımız da elə sponsorumuz olan Sənan Xankişiyev Diş İmplantasiya Mərkəzinin üz çənə və ağız cərrahı implantoloq doktor Sənan Xankişiyevdir. Necəsiz? Xoş gəlmişsiniz. Deməli, insanda ən yadda qalan ilk şey onun təbəssümüdür. Nə düşünürsünüz bu haqda? Və ən ucuz aksesuar da məhz bizim təbəssümümüzdür. Ən ucuz hədiyə də bizim təbəssümümüzdür. Çünki çox bəzəkli, düzəkli ola bilərsən, çox belə lakşırı geyinə bilərsən brendlər. Amma üzündəki ifadəm belə olsa, qarşı tərəfə o enerjini ötürə bilməyəcəksən və mənə bax mesajını verə bilməyəcəksən. Amma özümüzdəki təbəssüm həm ətrafımıza çox gözəl əhval ruhuya bağışdır, həm özümüzün əhvalımızın yaxşı olmağını təmindir. Amma bəzi insanlar var ki, gülməyə çəkinirlər. Çünki ağız boşluğundakı dişlər buna imkan vermir. Ya əlini tuturlar güləndə, belə çox görürük belə hadisələri. Sağlam dişlər, sağlam təbəssüm nədən ibarətdir və bunun üçün hər birimiz nəyi bilməliyik? Düzgün smile design, yəni dodaq nahiyəsi, gülüş xətti, diş ətin görünməsi, dişlərin enliliyi, uzunluğu, rəngi böyük rol oynayır. Ona görə də müasir stomatologiyada biz bunu düşünməliyik.
düzgün məsafə, yəni bu deyək, o koridor deyirlər, boşluğun ara hissəsi ki, qara hissə var, ağ hissə var, onlar proporsional olmalıdır. Və dişlərin enli, uzunluğu və yenə diş ətinin münasibəti dodağa görə, yəni bunların hamısı Hollywood smile, yəni dizayna uyğun olmalıdır və əgər rəng düzdür, ağardma proseduru, əgər yəni bilirsiniz diş ətin görünən hissəsi var, dodağın çox qalxması var yuxarı, o diş ətin cərahiyyəsi olmalıdır. Diş ətin görünməmək hissəsi, yəni dodağın aşağı salınması, lip reduction olmalıdır. Sonra o bullhorn əməliyyatı olan, əgər dodaq hissəsi, dəri hissəsi çox uzundur və çox aşağıdır, onu qaldırmaq lazımdır. Həmin o bullhorn əməliyyatı. Buradan qaldırırlar. Hə, burnun altından kiçik kəsiklə lazer cərrahinin hesabına dodaq hissəsi qalxır. Və ən vacib bu smile design, yəni diş ətin görünməsi, gummy smile, yəni diş ətin təbəssümü aradan götürməsi. Gələn verilişdə biz onu da göstərərik. Çox 20 dəqiqəli əməliyyat icra olunur və onun hesabına pasiyent güləndə ağ dişlər görünür və dodaq çox qalxmır yuxarı. Təbii də dişlər. Yəni bu məsələn, nə bilmək istəyirəm? Deyək ki, bir xanım bir şıqtəmiyyə əməliyyatı planlaşdırır və yaxud o dediyiniz bulhor əməliyyatı planlaşdırır. Yəni, özündə dəyişikliklər etmək istəyir, bu hissəyə, bu bucağa, deyək ki, dolğu istəyir və s. Burada hansı proseduru hansından sonra etmək? Amma dişlərin də müalicəsini etməlidir təbii ki. Öncə stomatologa gedib dişlərimizi düzəltirib, sonra gedək bir şıqtəmiyyə və digər əməliyyatları, yoxsa əməliyyatları elətdirib, sonra mı dişləri düzəldir, yoxsa fərqi yoxdur? Yaxşı olar ki, ağzın sanatçası birinci növbədə apar. Xəstə köklər, diş kökləri, yəni çürümüş formada, yəni dağılmış formada onlar olmasın. Biz görürük ki, bizə gəlirlər dodaq əməliyyatı üçün, məsəl üçün, hansı dolğu üçün, ya həmin o bişar problemi üçün. Amma ağzında xəstə köklər var, dişlər yoxdur, batıqlıq var, arxa dişlər yoxdur. Deyir, doktor onlara baxmayın. Siz estetikanı eləyin, mənə vacib olan, yəni görünən hissədir. Deyirəm, siz düz demirsiniz də. Arxada infeksiya gəlir, stafilokok, streptokok toplanıb orada. Kistalar yaranıb, granulomalar yaranıb, çirk var, ağızdan qoxu var. Siz deyirsiniz, dodaqla məşğul olun. Yəni, bunları birinci növbədə sanatçasına aparılmalıdır. Sonra gəlin dodaqla məşğul olaq da. Ən sonda estetik işləri, bu pres keramikalardır, imaxdır, vinirdir, çirkondur. Ən sonda, onlar sonda olmalıdır ki, qarqaradan sonra tünt dəşmə baş verir, ağız gigiyenası bir balaca qarqara onu poza bilər, harada ki, fırça güclü işləyir. Yəni, ərb yığılmır, qarqara ərb yarada bilər. Ona görə qarqaran dayanandan sonra, dayandırandan sonra yüksək səviyyədə o estetik işlər aparılır. Amma birincisi, öncəsi cərrahiyyə. Surgery first. Birinci cərrahiyyə, daha sonra estetik işlər aparılmalıdır. İmplant seçərkən nəyə diqqət yetirilməlidir? Ümumiyyətlə, implantların məsələ varmı ki, kişilərə daha çox bu implantı tövsiyə edirik, qadınlara bu implantı, yoxsa fərqi yoxdur? Yox, sümük problemi, osteoporoz varsa, aktiv implantlar, nobel aktiv İsveç implantlardan məsləhətdir. Biz də bu yaxınlarda pasiyent müraciət edib ki, deyir, mən ictimai adamam, çıxışlarım var, televizor çıxışlarım var, daimə televizordayım, daimə leksiyalar aparam, mən dişsiz qala bilmirəm. Biz də ona deyir ki, əgər tez istəyirsiniz, 6-8 həftə ərzində dişləri, daimə dişləri qoymaq və tez istəyirsiniz 2 gün ərzində dişlərin problemi aradan götürmək sizə nobel aktiv məsləhətdir. 50-ci mündə olsun. O, indi olsa da özəl klinikaya gələn pul xərcləməyə hazır olmalıdır. Təbii ki, bu lüksə girir biraz. Bəli, yəni özəl klinikaya müəyyən xərcləri var. İstər belə mayinəyə, yəni mayinə də belə pulludur. Rengen 125 manatdır, 3D kompüter tamoqramı 40 manatdır. Sadəcə, indi endirimli qiymət, minimal qiymət. Sadəcə pandemi ilə bağlı mayinəmiz pulsuzdur. Qabaq bizdə özəl klinikada mayinə də 55 manat idi, həmişə biz onu deyirdik. Amma indi onu yığışdırmışıq, ona görə ki, pandemiyadır, yəni insanlar gəlib bizdən məlumat alsınlar, mariflənsinlər. Sadəcə rengin
minimal 25 manat, 3D kompüter tomoqram, CBCT 40 manat, sinus proqramla o da 40 manat ki 80 manata, 100 manata gedib baha-baha müayinələr əlində disk gəlməsinlər. Aydındır. Yəni daha sonra bütün bu müayinələr aparıldıqdan sonra siz deyirsiniz ki, sizə daha uyğundur. Bunu eləmək sizə daha uyğundur. Əlbəttə ki. Və dişləri tez bərpası üçün biz dediyimiz kimi minimal xərclər üçün əgər istəyirsə osteoporozu aradan götürmək üçün, yəni bu implantlar dərhal yüklənmə proseduru baş versin, Nobel Aktiv yenə də tövsiyə olunmuş implantdır. Yəni ən yaxşı implant? Ən yaxşı, nömrə 1, müddətsiz, uzun müddətli sığorta ilə, yəni ömürlü qarantı. Bəzən olur ki, məsələn, gedirlər stomatologa, ağızda dişlər yerindən, amma bir dənə implant qoydururlar. O implant digər sağlam dişlərlə necə aparır özünü? Çünki bəzən olur ki, implantım yerindən oynadı və s. Ola bilərmi ki, o digər dişləri sıxsın, onların... Yox, baxın, Amerika Assosiasiyasının hətta imtihanlarda yadımdadır ki, biz o imtihanı verəndə suallar var idi. Yəni, implantla diş arasında 1 mm yarım məsafə olmalıdır. İmplantla implant arasında 3 mm məsafə olmalıdır. Yəni, bu normaldır. Diş ətdən aşağı implantı 2-3 mm yerləşdirmək olar. Testlər də hətta var. Yəni, bu, əgər testi səhv yazırsan, artıq ki, yəni, bu düzgündür. Yəni, bunu Amerikanın tələbələri belə bilir. Ona görə də bu qızıl qanunları pozmamaq şərti ilə Yəni, yüksək səviyyədə iş alındırmaq olur. Protokoldur. Yəni, implant dişləri sıxırsa və yaxud özünə yaxşı aparmasa... Əlbəttə, indi baxın, millimetr yarımdan biz implantı yaxınlaşdırmış kökə. O risk protokol pozmasıdır. Mikro qan dövrəni pozmaq deməkdir implant ətrafında. Qonşu kökü zədələmək deməkdir və biz o zədələmə ilə həm də qonşu kökə stres veririk, problem veririk. Yəni, diş, yandakı diş zədə almış olur. Həm də implant kökə yaxın düşdüyücə qıdalanması yoxdur, tutmaya da bilər. Bilirsiniz mi? Bir implant arası məsafəni 3 mm biz pozuruqsa, 3 mm... Tutmamaq nədən ibarətdir? Çıxır dişin sümükdən? Tutmur, bilirsiniz mi? 3 mm-dən az məsafə pozulursa, yaxınlaşırsa bir-birinə implantlar. O deməkdir, onun qan dövrəni sümükdə pozulur. Sümükdə də qan dövrəni işləmirsə, yəni o bilirsiniz ki, kanalikulları, haversiyan kanallar, onlar düzgün arasında qıdalanma baş vermirsə, implant birləşməyəcək, implant xaric olunacaq. Təəssüf ki, biz görürük, bizdə Neçə pasiyent var? 2005-2004-cü illərdə hətta xaricdən gələn doktorlar var idi. Burada gəldi, məsəl üçün, İtaliyadan implantları qoydular. Biz, məsəl üçün, izləyib, baxırıq, implantlar bir-birin üstündədir. Ara məsafəsi millimetr yarım, 1 millimetr. Orada 3 millimetr, 4 millimetr minimum məsafə. 3 millimetr minimumdur. Bir-birin üstündə qoyublar və böyük sovurulmalar baş verib. Hətta implant uzunluğu 12 mm, 6 mm implantın ətrafında sümük dişəti qaçıb, 6 mm vidalar çöldədir. Sual versən ki, bu İtaliyadan gələn doktor idi, məşğur idi, biz onu qoyduruq. Amma görsünüz ki, elementar, adi 4-cü, 5-ci kursda Amerikada olan protokolla uyğun, hansı ki tələbə bilir. Ona riayət eləməyibdir o. Yəqin fikirləşib ki, çox implant qoyub, çox pul götürəm. Çox implant qoyub, dişlərə yaxın qoyub, implantları bir-birinə yaxın qoyub, diş əti sovrulub, sümük sovrulub. Artıq elə vəziyyətdir ki, təkrar əməliyyat lazımdır. Və ona görə... Belə hallarda nəyir siz o implantları çıxardıb? Yox, implantlar artıq tutubsa özünü, biz hara o 7-8 mm qalan hissəsini dağdası deyirik ki, ətrafına sümük yığırıq, bir membran atırıq, diş ətini qaldırırıq, nə qədər bacarırıq, 2 mm, 3 mm, nə qaldırsaq da orada da böyük plusdur. Və o implantı qoruyub, sadəcə konstruksiyanı dəyişə bilərik, alınırsa. Yəni, belə, əgər alınmırsa, problem varsa, implantlar çox yaxın qoyulub, səhv qoyulub bir-birinə, o arada olan səhv qoyulan implantları bəli xaric edirik, sümü ilə bərpa edirik, gözləyirik, 4 aydan sonra təkrar implantasiya. Sonra yeni konstruksiya yerləşdirir sonuza. Yeni implantlar yerləşdiririk, yeni gözləyirik və ondan sonra yeni konstruksiya yerləşdiririk, ağız boşluğuna dəyişir o konstruksiyanı. Bu hallarda, yəni, məsəl üçün, fəsadlaşmış implantlarda... Bu hallarda proqnoz necədir ki, məsələn, sonra neçə il qulluq eləyəcək o qoyduğunuz yeni implantlar, yeni dişlər onlara? Burada proqnoz vermək çətindir. Nəyə təcrübə nə göstərir? Bilirsiniz, təkrar əməliyyatlarda heç bir qarantiya vermək düzgündür. Təbii ki. Amma təkrar əməliyyatlarda bu İsveç aktiv implantlarla gedəndə, düzgün yerləşdirəndə, protokollarla, məsafələri nəzərə alanda, uzunluqları, qalınlığı, sümi. Sümi hər tərəfdə minimum 1 mm, 1 mm yarım qalınlıq qalmalıdır. Əgər bu qalınlıq qalmırsa, o sümi sovrulacaq, implantın bütün vidaları çöldə qalır.
Və estetik olaraq güləndə belə diş ətinin altından implantın vidaları dəmir görünür. O artıq problemdir. Ona görə bu protokollara nəzarət eləmək lazımdır. İmplantı düzgün yerləşdirmək lazımdır və sistemi ikinci, üçüncü dəfə əməliyyatda biz ən yüksək səviyyədə orqanik, bioloji, aktiv implantları istifadə eləməliyik. Səhvlərimiz az olsun. İnstagram səhifəmizdə belə bir sual gəlib ki, implant qoyduruqdan sonra dişlərimi fırçalanır, diş ətim qanıyır. Bunun implantı əlaqəsi var, yoxsa diş əti problemi yaşayıram? Daha həssaslaşım sanki. Baxmaq lazımdır. Mən inanıram ki, burada öz diş ətrafında diş ətində problem var. İmplantla diş əti arasında adətən problem yaranmır. Qızartı da demək olar olmur. Qızartı olsa da iltihab prosesi deməkdir. Öz dişlərində, yəni yumada, qidalanma, zədələnmə, gigiyenin pozulmasında yəqin periodontit problemləri kimi çox sayılı periodontit. Daha həssaslaşıb sanki deyir diş əti. Ola bilərmi ki, implantasın? Öz dişi ilə bağlıdır. Yəni, baxmaq lazım. İmplantla bağlı deyil. İnanmıram, implantla bağlı. 012-404-3110 bizim əlaqə nömrəmizdir, dostlar. Və Can Güdən alt xətt Xəzər TV Instagram səhifəmizdir. Qonağımız üz çənə və ağız cərrahı implantolog doktor Sənan Xan Kişiyevdir. Sənan doktor, bir tamaşaçımız da yazıb ki, mənim qabaqdakı dişlərim bir-birindən aralıdır. 45 ildir belə gəzirəm, amma istəyirəm onu düzəltdirim. Brekit vasitəsilə gəlsin, müraciət eləsin, brekit qoysun, dişlər aralıqlar, tremalar, diastema. 45 yaşına görə soruşur, güman ki, mümkündür mü? Diş varsa, struktur varsa, periodontal ligamentlar varsa, yəni sementum varsa, sümi varsa dişlər işləyəcək. Onları yığmaq, boş yerləri implant qoymaq, ondan sonra da protezlərini aparmaq. Biri də yazıb ki, bizə, bir tamaşaçımız da yazıb ki, güləndə üst damağım çöldə qalır, bu məndə kompleks yaradır. Bunu aradan qaldırmaq üçün nə edəmək lazımdır? Dediyimiz kimi, smile design, bəli, gummy smile aradan götürülməsi, diş ətinin təbəssümünün aradan götürülməsi, kiçik bir əməliyyat, ağız daxil üsulla yuxarı dodaq salınır. Narkozla mı aparılır bu əməliyyat? Yox, yerli iynə ilə kifayətdir. Yəni, çoxsa cavan qızlar onu edir, oğlanlar onu etmir. Yaşlı adamlar onu demək olar etmir. Cavan adamda, yəni yüngül keyləşdirmə, sovurulan tikişlərlə tikilir. Yəni gələn verilişdə biz onu göstərərik və beləliklə bu oradan götürülür, rahat. Dişlərin uzunluğu necə seçilir? Məsələn, indi uzun dişlər dəbdədir deyirlər, amma hər adama da yaraşmır. Uzun dişlər orta qızıl standartda deyək, mərkəzi kəsici, yan kəsici 11-12 mm olmalıdır. Əgər dişlər ondan tac hissəsi balacadırsa 9-10 mm, cərrahi gingivektomi əməliyyatı hesabına diş əti götürülür, diş tacı uzadılır. Amma normalda biz protezlənmə aparanda, belə dişlər ağız boşluğunda yerləşdirəndə, biz onu 11-12 mm ortalama eləməliyik, ondan sonra diş əti konturları başlamalıdır, o daha mükəmməlliyi verir. Təbəssüm, yəni yaxşı təbəssüm nəticəsi verə bilər, estetik baxımdan yaxşı görünə bilər. Bax, burada məsələn, hansı prosedur aparılıbdır? Burada implantlar qoyulmuşdur pasienta və implant üzərinə həmin bu pres keramikalar, IMAX konstruksiyalar yerləşdirilmişdir və yüksək səviyyədə nəticə almışdıq. Rəngi də ağ seçim, cavan adamı dedik ki, rəngi ağ eləyin. Kimi estetik günəndə, yəni estetik olsun. Və digər pasiyentdə də yenə görürsünüz, ağdır. Bunun yaşı 50-dir xanımın. O da dedi ki, doktor, ağ eləyin, yəni mən ulduz veriliş aparan kimi, aktrisa kimi gördüm, buyurun. Sizə biz aktrisa görkəmi yaradmaq bizim peşəmizdir. Yəni biz də onu edə bilirik, sıxıntımız yoxdur. Görürsünüz, bu da yenə ağ dişlərdir, yəni pasiyent ağ diş işləyibdir, biz ağ dişləri yerləşdirmişik. Normalda üst dişlər alt dişlərin üstünə düşməlidir, örtməlidir. 20% örtməlidir. Tərsinə dişləmə olur, avratın prikus deyirlər. Üçüncü klas. O əməliyyatlıqdır. Çənə əməliyyatını düzəldirsiniz. O çənə əməliyyatıdır. Sonra mı implant qoyursunuz, yoxsa breketlə düzəldirmə? Yox, birinci qanundan breket, əməliyyat, breket. Amma çənə imkan verirsə, surgery first, əməliyyat sonra breket və ağıl dişi ona imkan verirsə. Əgər ağıl dişi imkan vermirsə, birinci ağıl dişinin götürülməsi, breketin qoyulması, 4-5 aydan sonra əməliyyat, breketin davamı. Aydındır. Burada, məsələn, seçilən implantın, seçilən bu üstdəki konstruksiyanın nəyə görə qərar verirsiniz? Yəni, bu büdcəyə uyğun seçilir? Həm büdcəyə uyğun, həm burada Nobel aktiv implantları qoyulub. Çox tez sürətlə yüklənmə verilmişik. Ondan sonra müvəqqəti konstruksiyanı dəyişib,
həmin bu gibrid konstruksiyalar yerləşdirmişim, metalsız. Əlbəttə ki, pasiyent deyib ki, mən metal tərkibli istəmirəm. İstəyirəm ağ görünsün, estetik görünsün, tam gəlməsin, ağızda tam olmasın, sonamları diş ətinə qara kölgə tatu kimi verməsin. Yəni, bu pasiyent mariflənindən sonra dedi ki, bu formada, deyim, bu formada biz gibrid, sirkon, dioksid əsasında konstruksiya təqdim edə bilərsə. Aydındır. Və əməliyyatın vaxtı nə qədər çəkir, məsələn, implantların qoyulması? Burada 1 saata implantlar qoyulmuşdu. 1 saata? 1 saata. 1 saata neçə implant qoymaq olur? 12-14. 6 yuxarı, 6 aşağı. 16. Əgər sümük köçürmə varsa, 1 saat da artıq gəlir üstünə. Sümük köçürüb dərhal mı qoyursunuz implantı? Bəli. Burada, məsəl üçün, sümük, bir tərəfdə sümük materialla bərpa eləmişdi, alt üst implantları qoymuşduq. Harca 1 saat, 1 saat 20 dəqiqə icra eləmişdi bunu. Aydındır. Dostlar, suallarınız varsa, ya zəng edin bizə 012-404-31-10 növbələsinə və ya Can Güdən alt xət Xəzər TV Instagram səhifəsinə suallarınızı SMS-lə də yazıb göndərə bilərsiniz. Mən sizə nəzərinizə çatdırım ki, hal-hazırda doktor Sənan Xanxişiyev öz mərkəzində implantları sizə endirimli qiymətlərlə təklif edir. Belə ki, İsveç implantları cəmi 900 manat, Almaniya implantları 750 manat, Koreya implantları 380 manatdır. Artıq mən bunu əzbərləmişəm. Gecə yuxudan da oyatsanız implantların qiymətinə əzbər bilirəm. Və biz verilişimizin sayəsində bir neçə xəstəni Sənan doktor ödənişsiz götürmüşdü öz üzərinə və ağız boşluğuna implantlar yerləşdirmişdi. Ən son Gülşənd xanımı da səhv etmirəmsə. Bəli, indi bir pasiyentdə biz o cavan qızı hazırlayırıq. İndi bunun da dişi qoyulur. Gələn veriliş iştirak edəcəyik bizdə. İnşallah, inşallah görəcəyik onları da. İmplantdan sonra xəstələr nəyə diqqət yetirməlidir? Məsələn, siqaret çəkmək, içki içmək, zərərli vərdişlər, nə bilim, bərk qidaları istifadə etmək, bunlar bu konstruksiyaları və ya implantları zədələyə bilər. Konstruksiya hər şey dözür, konstruksiya çox dözümlüdür, öz dişimizdən möhkəmdir. Sadəcə qulluq, gündə 2 dəfə, 3 dəfə dişləri fırçalamaq, xüsusi diş floslarla ara hissələri təmizləmək və dediyimiz kimi o jet flos, yəni su ilə xüsusi cihaz var, körpün altını su ilə yumaq. O cihazı da qoyuruq, yəni məsəl üçün adaptorla gücünü toplayır və gündə 1 dəfə, 2 günə 1 su ilə diş arası məsafələr, körpü kimi, körpəyə bənzər aralıqları yur. Ki, orada xırda ərplər, xırda qalıqlar qalanda onu dental flossla biz onu çıxarda bilmiriksə, həmin o jet flossla elə bilirik. Yəni, implantasiyadan sonra hansı fasilələrlə həkim qəbuluna gəlməlidir? 6 aydan bir, ilk 2 il 6 aydan bir, sonra 2 ildən sonra ildə 1 dəfə ən azı görmək lazımdır. İlk 5 ildə kontakt olmalıdır. Ondan sonra 1-2 ildə keçsə, yenə də bilirsiniz, gigiyenik prosedurlar var da, ultrasəs təmizlənmə, körpü var, konstruksiyanı, sirkonu, metal keramika ətrafını təmizləmək, konstruksiya sementdən çıxırsa sementləmək, vidalar açılırsa abatmentlar, onları sıxmaq, hansısa plombular, hansı ki lazer plombular var, o vidaya, yəni, daxil olan hissəsini bağlayır. Orada onlar sınır, pozulur, məsəl üçün, qopur, onları bərpası üçün, yəni, zaman lazım. Ona görə də xəstədə 2-3 ili itməməlidir. Tamaşaçılarımızın sualları var. Cəngüdən alt xət Xəzər TV Instagram səhifəsinin suallarınızı yazıb göndərə bilərsiniz. Və 012-404-31-10 nömrəsinə suallarınızı zəng edib də bizim həkimimizə ünvanlaya bilərsiniz. İki sualımız var. 55 yaşım var, ağzımda implant var. Üz gərmə əməliyyatı elətdirmək istəyirəm. Bir problem ola bilərmi? Xeyr, heç bir problem yoxdur eləsin. Elətdirə bilər. 19 yaşım var, implant elətdirmək olarmı? Deyilər ki, bu yaşda olmaz. 14-15 yaşdan implantlar artıq qoyula bilir. Hətta əgər anadan gəlmə qüsurlar var, 13 yaşdan da qoymaq olar, texnikları fərqlidir, rahat qoyula bilər. Amma məsələn, 19-20 yaşında qoyulan implantın ömrü nə qədər olacaq? Deyək, o zaman 40 yaşda yenidən mi dəyişdiriləcək? Yox, yox. O da cavan vaxtında sümük daha yaxşı olur, bilirsiniz. Osteoporoz olmur. İmplant birləşibsə bir il ərzində həmin o sümüklə. Demək olar, hətta deyək, 19-18 yaşında biz kariyer implantı qoysaq, sadə, standart. O, demək olar, ömürlük gedəcək pasiyentlə. Yəni, sümük nə qədər gəncdirsə... Nə qədər gəncdirsə, nə qədər yaxşıdırsa, düzdür, bizdə ömürlük müşahidələr yoxdur. 20 ilə yaxın müşahidələrimiz var, 15-16 ildən yuxarı. Amma biz əminliklə deyə bilərik, çünki bizdə bu Amerikada olan hocalar ki, çıxışlar eləyəndə konferansda biz onların institutunda olduq. Onlar göstərdi nəticələri ki,
hətta 80-ci illərin sonunda belə implantlar qoyulmuşdu cavan pasientlara. İndiyənə qədər üst hissəsi dişləri yalnız dəyişilibdir. İmplantlar necə qoyulub, belə durub. Demək olar, orada 1-2 mm sümük sovurulması olar olmaz. O çox böyük nəticədir. Düzgün yerləşdirib, Amerika standartına, kitablarına, protokollara uyğun yerləşdirilib dediyimiz o ölçülər hamısı güdülübdür. Çünki onlar müəllif özü, yəni o müəlliflər özləri kim ki o kitablara yazıları yazmışdı, onlar özləri o implantları qoyub, ona görə səhvsiz qoyulub. Və düzgün protezlənmə aparılıbdır, o vaxtı səhv etmirəm, birinci metal keramika, sonra çırkona dəyişdilər konstruksiyonu, yəni heç bir problem yoxdur, hətta 40 ilə yaxın durubdur. Aha. Sevinç xanım telefon xəttindədir. Gəlin zəngimizi qəbul edək. Sevinç xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Buyurun, canlı yayındasınız. Mənim doktoradır sualım. Elə bir ki, mənim hamiləlik zamanı dişlərim hamısı xarab oldu, çürüdü. Üstəlik də neçə dəfə narkoz almışdım. İndi elə bir ki, mənim 29 yaşım var, ağzımda 11 dənə dişim yoxdur. Hamısının üstünü ət bağlayıb, kötüklər içində qalıb. Aha. Və vəziyyətdən çıxış yolunu axtarırsınız. Bəli, bəli. Aydındır sualınız. Təşəkkür edirəm. Doktor, mən sualın cavabını sizdən 2 dəqiqə, 1 dəqiqədən sonra alacaq. Çünki sponsorlarımızın vaxtı da hal-hazırdır. Mən təşəkkür edirəm bizim sponsorlarımıza. Verilişimizin xüsusi sponsoru Sunlab Laboratoriyasıdır, dostlar. Sunlab Laboratoriyasında 3000-dən çox müxtəlif tipli analizlər həyata keçilir. Gedin, check-up müayinələrdən keçin, sağlam olduğunuzu əmin olun. Çünki Sunlab Laboratoriyasının əsas missiyası müştərilərinə doğru, dəqiq və sürətli xidmət göstərməkdir. Sponsorumuz Sənan Kankişiyev Diş İmplantasiya Mərkəzidir. Doktor Sənan Kankişiyev yeni ildə də sizi yeniliklərlə sevindirməyə davam edir. İmplantlara endirimlər davam edir. İsveç implantı 900, Almanya implantı 750, Kore implantı 380 manatdır və qeyd edək ki, klinikada rengen və KT müayinəsi də mövcuddur. Rengen 25, KT müayinəsi isə cəmi 40 manatdır. Sponsorumuz Aytən Sonsuzluq Mərkəzidir. Sonsuzluqla mübarizə uzun bir yoldur və uzman doktor Aytən Səfərovuz komandası ilə bərabər sizinlə bərabər olacaq bu yolda və yeni ildə hər kəsin evindən körpə səsi gəlsin arzusu ilə ekstra korporal maylanma cəmi 2800 manatdır. Digər sponsorumuz Verazoldur. Verazolun yeniliyi uşaqlar üçün mövcud olan imalə formasından ibarətdir. Təbii ki, tablet formasında olan böyüklər üçün forması da var. Biraz olun, amma uşaqlar üçün imalə forması uşaqlarda təhlükəsiz və effektivdir və qurdları məhv edir və təkrar yaranmasının qarşısını alır. Biraz olun, sağlamlığın keşiyində olun. Təşəkkürlər bizim sponsorlarımıza. 012-404-3110 əlaqə nömrəmizdir. Can Güdən alt xətt Xəzər TV Instagram səhifəmiz. Sənan doktor, Sevinç xanım dedi ki, hamiləlikdən sonra narkoz və s. 11 dənə dişim yoxdur, ərt bağlayıb və kökü qalıb. Yox, dişlər problemlidir. Bəli, müraciət eləsin, rengen üçdə müayinələrdən keçsin və onlara təcili olaraq belə pasientlara implantlar qoyulmalıdır ki, gələcəkdə sümük tam qaçmasın. Çünki osteoporoz var, 100%. Vitamin D3 azlığı var, çox güman. Onları da yəqin kənardan qəbul etməlidir. Bəli, kənardan və implantlar tez qoyulmalıdır. Yəni, gecikməsi öz səhvidir. Bir də efir vasitəsilə demək istəyirəm. Görüş xanım deyir ki, el arasında biz dedik, narkoz almışam 2 dəfə. Səhv məlumatdır. Belə deyək, mən 3 dəfə narkoz almışam. Düzdürmü? Cavan vaxtımda, məsəl üçün, bir dəfə burunla, yəni idman travması ilə, bir dəfə tonsillektomiya, bizim, məsəl üçün, tədris cərahədə, bizim bu dostumuz elə əməliyyat eləmişdi, indi Amerikadadır. Yəni, Yusif doktor, dostumuz, bəli. Şöyle bildim Yusif. Yəni, baxın, 3 dəfə narkoz almışam. Dişə nə aidəti var sizcə? Bədənə nə aidəti var? Bilirsiniz ki, dərmanlar var da orada. Hansılar ki, vena daxili vırılır, ondan sonra intubasiya olunur. Yəni, NKO, oksigen və ondan sonra 20-30 dəqiqə, 40 dəqiqə, 1 saatda pasiyent ayılır. Efir vasitəsini deyirəm, nə aidəti var? Heç bir aidəti yoxdur. Nəyin aidəti var, bunu mən birazdan deyəcəm. Pərviz doktor deyəcəm. Yəni o narkozun təsiri yoxdur. Narkozun təsiri yoxdur. Aha, Pərviz bəy telefon xəttindədir. Hər vaxtınız xeyir olsun. Salam doktor. Buyurun, canlı yayındasınız. Doktora salam, belə deyəcəm, mən açıq ürək əməliyyatına olunmalıyam, hazırlaşıqam. Nə əməliyyatına? Nə vaxtsa? Açıq ürək əməliyyatına. Mən bu implantı ürək əməliyyatından öncə elətdirə bilərəmmi, yoxsa ürək əməliyyatından sonra elətdirə bilərəmmi? Şəkərli, diabetik şəkərim var həm də. Neçə yaşınız var, Pərviz bəy? 45. 45 yaşınız var. Şəkərli diabet birinci tip, ikinci tip? İkincidir, güman ki. İkinci tipdir də? Diabet.
Aha, ikinci tip. Problem yoxdur. Əməliyyat öncəsi... Açıq ürək əməliyyatı, bəli, keçmiş olsun bu arada. Ürək öncəsi, əməliyyat öncəsi edə bilər. Amma kardiyocərrahla, kardiyologla soruşsun. Yəni biz vena daxili sedasiya yəqin tətbiq edəcəyik. Vena daxili sedasiya, yəni bu narkotik dərmanlar istifadə olunur. Yəni anesteziyoloq da dəyərləndirəcək. Anesteziyoloq onu dəyərləndirməlidir. Ürəklə bağlı problemi bilmək lazımdır. Anesteziyoloqa da maraqlıdır. Yəni ürək atımı nədir, nə ilə bağlıdır, infarkt keçiribdir, nədir. Burada konsultasiya lazımdır. Amma əgər konsultasiya bizə cərrağa desələr ki, okey, elə biz əskər kimi, robot kimi, bizim ixtiyarımız yoxdur düşünməyə. Yəni, hətta biz yenə Amerika qayıdırıq, yəni deyir də, küt beyin robot kimi siz protokolu yerinə yetirməlisiniz. Siz düşünməyə ixtiyarınız yoxdur. Küt beyin robot kimi protokolu ilə. Çünki elmi araşdırma institutu deyir bura. Yazılıb, qoyulub, əzbərləmişsiniz, eləyin. Ona görə biz burada... Amma qarşımızdakı insandır, doktor. Yox, bilirim, baxın, burada protokol nədir? Kardiyocərrah nə deyəcək? Anesteziyoloq nə deyəcək? Konsilium olmalıdır. Yəni, onlar sadəcə sözünü deməlidir. Biz də küt beyin robot kimi işi icra eləməli. Deyəcəklər, elə, bu formada mən eləyəcəm. Deyəcəklər, eləmə, saxla, 6 aydan sonra elə, qanun protokolu yazır. Biz onu robot kimi 6 aydan sonra əməliyyat alacaq. Yəni, mən burada... Siz icraçısınız. Bəli, mən burada bu əmrləri yerinə yetirənəm. Kitab nə yazır? Mən kitabın əmrini yerinə yetirəm. Protokol nədir onu? Mən özümdən improvizasiya etmək, bu pasiyentə belə eləyim, mən düşünürəm, ürəklə bağlı təzik budur, belə eləyim, xeyr, ixtiyarım yoxdur. Yəni deyirəm, Amerika kimi yerdə məhkəməyə verirlər dərhal. Çünki protokolu yerinə yetirmək lazımdır. Əgər yazılıbsa 3 mm, 3 mm. Əgər yazılıbsa mental sinirdən 5 mm aralı qoymalısa, 3 mm yaxınlaşdım mental sinirə, verəcək məhkəməyə, problem yaşayacaq. Deyiləcək ki, yazılıbdır, icra etmirsən, yox, səhv işləyirsiniz. Düzdür mü? Burada da qanun var, bypass əməliyyatı var, anesteziyoloq var, kardiyocərrah var, kardiyoloq var. Deyiləcək budur, biz edəcəyik. Amma biz bilirik, ürək əməliyyatından sonra, 6 aydan sonra, yalnız 6 aydan sonra biz implantasiyanı apara bilərik. Pərviz bəy, mən belə deyim, səndən doktor icraçıdır, deyirim, mən robotam, mən işimi görəcəm. Bizə nə deyəcək? Sizin deməli, konsultasiyanızı aparmalıdır, endokrinoloq, çünki şəkərləriniz də normada olmalıdır, istər açıq ürək əməliyyatı üçün, istər implantasiya üçün. Kardiyoloq, çünki ola bilər ki, hansısa bir dərmanlar hal-hazırda qəbul edirsiniz, koagulantlar, bunlar təsir və əsas məsələ anesteziyoloq. Çünki implantdan sonra da o diş konstruksiyası qoyulacaq, açıq ürək əməliyyatı uzun müddət aparılır, siz uzun müddət anesteziyada qalacaqsınız, ağzınızda trubka olacaq, yəni bunlar o konstruksiyanı da poza bilər. Buna görə də güman ki, öncə ürək əməliyyatı elətdirib daha sonra. Yox, konstruksiya yenə edirəm, o aidəti yoxdur. Dişlər qırıla bilər axı, laryngoskopdan girəndə açıq ürək əməliyyatında. Yox, yox, niyə ki, anesteziyoloq düzgün işləyirsə heç bir problem yox. Yox, yox, ona aidəti yoxdur. Sadəcə burada, yəni tövsiyə nə olacaq? Yəni icazanız var, edin. İcazə vermirik. Onlar icazə versə, siz edəcəksiniz. Onlar icazə versə, biz edəcəyik. Onlar icazə verməsə, biz etməyəcəyik. Amma onların əməliyyatından sonra bizim də protokolumuz var. 6 ay toxuna bilmərik pasiyenta. 6 ay o ürək bərpa olmalıdır. Ondan sonra bu yüzden. Bir də endokrinoloq tövsiyəsində ehtiyac yoxdur. Əgər kompensa olunmuş şəkər diabetidirsə, ehtiyac yoxdur konsultasiya eləmək bizə. Biz özümüz bilirik. Əgər kompensasiya olunmayan şəkər diabetidir, bəli, biz eşitmək istəyərdik endokrinoloqu. Çünki biz bilirik, burada şəkərin təsiri yalnız infeksiyan, mənbəy, ağız boşluğunda yarana bilir. Biz də onu diyet kontrol, antibiotika terapiya, antiseptik müalicəyini biz onu aradan götürürük. Bizə burada kardiyoloji maraqlıdır eşitmək. Yəni daha çox təhlükəli kardiyoloji tərəfidir məsələnin. Bir də həyəcandan şəkəri qalxdı xəstəniz də oldu. Onda necə edəcək? Yox, sedasiya var. Vena daxili sedasiya var. Həyəcan olmayacaq. Amma anesteziyoloqla kardiyoloqun fikri burada çox önəmlidir. Kimdir telefon qatilini özürsəm? Ölvi bəy. Ölvi bəy, hər vaxtınız xeyir olsun. Salam, mələkim, sabahınız xeyir olsun. Buyurun, sualınızı verin. Mən sualım doktoradır. Üzr istəyirəm, mən 12 yaşında qızımın yan süt dişləri düşməyib. Onlar əf bağlayır. Bir dəfə təmizlətdirmişəm. İndi onlar yenə də əf bağlayır. Əflər qalın-qalın qopur düşür də elə bir xəstəliyi var. Bəli. Aydındır sualınız, indi sənə doktor cavab alacaq. Müraciət eləsin ya bizə, yəni ya uşaq stomatologa, orada ərplər var, diş daşları var, ət əmələ gəlibdir. Giyinik prosedur aparılmalıdır, scaling.
Bir de eğer boşluklar varsa süt dişlerinde, karies kimi, asa bir hasta diş, o dolguyla lazer plomla bərpa olunmalıdır. Biz de uşağa düzgün dişleri təmizləmə öyrətmək lazımdır. Yəqin hiqiyenası düzgündür. Ona göre mi bağlayır? Elbette, elbette. Uşaq fırça bilmir. Ama uşağa yani marifləndirmə, fırçanı necə tutmaq, necə təmizləmək, gündə neçə dəfə texnikasını öyrətmək. Bunu onun uşaq stomatoloq məşğul olmalıdır. Fırçalar fərqli mi olur uşaqlarda və böyüklərdə yoxsa standart? Elektrik var, standart var. Yəni uşağa rahat olsun da. Məsəl üçün uşaq o fırçanı istifadə edir. Məsəl getdi şokolad yedi, gedib yumalı dişləri. Gecə gedir, məsəl üçün yuxuya gedib girməlidir, təmizləməlidir bunları. Yəni təmizləməlidir. Əgər təmizləmirsə, bilirsiniz kariyesin səbəbi nədir? Şəkər, glukoza, qeyri təmizlik və mikrob bakteriya yığılır. Onun hesabına karies əmələ gəlir. Təəssüf ki, biz çox sayda uşaqlara öyrədə bilmirik bunu. Yəni biz bunu öyrətsək, hətta ondan sonra problemləriniz azalar. Laxlayan dişləri düzəltmək olar mı deyə soruşur bir tamaşaçımız. Laxlayan dişləri düzəltmək olar, baxın onun laxlama dərəcəsinə, birinci, ikinci laxlama dərəcəsini aradan götürdür. Periodontal müalicə ilə 3-cü, 4-cü laxlama artıq problemlidir. Sümü sovurulub, ət qaçıbdır. Orada diş çəkilməsi və implantasiya. Və biraz əvvəl o hamiləliklə bağlı xanım sual verdi. Siz qeyd etdiniz ki, narkozdan asılı deyil. Əslində, hamilələlik dönəmində bu dişlərin zəifləməsi və sümüyün zəifləməsi səbəbi odur ki, siz sağlam, düzgün qidalanmadığınız zaman, yəni uşaq onu bilmir ki, ana yetərincə kalsi D vitamini alır, yoxsa o özünə lazım olan vitamin mineralları ananın depolarından götürür və nəticədə ana vitaminsiz qalır deyə bu problemlər yaranır. Sizə də elə gəlir ki, narkozdan sonra oldu. Narkozdan sonra dişlərim töküldü vəzər. Siz burada mənim yerimə cavab verdiniz də. Bu yaxşı olmanı koyun. Burada cavabı ehtiyac yox. Və siz dietadan danışırsınız, xəstələri arıqladırsınız. Bəzi suallara özümüz cavab verin. Daha bir tamaşaçımız soruşur ki, bilirəm bu sualı verim yox. Verin. Yaxşı, gəlin Məhməd bəyin telefon bağlantısını qəbul edək sonra. Məhməd bəy, hər vaxtınız xeyir olsun. Bəli, sabahınız xeyir qızım. Sabahınız xeyir. Buyurun, sualınızı eşidək. Mən Sənan müəllimə proseslə bağlı sual vermək istəyirəm. Mən istəyirəm, proses qoyduram. Aşağıda iki dənə dişim var sol tərəfdə, salamatdır. İndi proseslə istəyirəm, orada keramika eləmək lazımdır, bilməm nə. Neçə eləyər? 68 yaşım var mənim, yaşlı adamım. Pensiyon... Aydındır. Aydındır sualınız. İki diş var. Protez tövsiyə deyil. Amma yenə köynü sularına geçir. İki dişi bərkidmək, onların üzərinə çıxan hissəvi protez eləmək. O hissəvi protez o qalan iki dişi də çıxar. Tərpədi blaxladacaq. O dişlər də gedəcək. Sonra dişsiz protezə gələcək. Dişsiz protezə durmayacaq. Tövsiyə nədir? İmplant qoyulması. 4 implant qoysun. Yəni pensiya təqəüçüdür. Yox. 4-dən aşağı. Təqəüçüdür. Başa düşürəm. Minimal endirimli qiymətlə, yaxşı protezin qiymətində deyək, 4 dənə implant qoysun, o 2 diş qalar ya qalmaz, o baxmaq lazımdır yerində, mayinə zamanı, rengenə baxmaq lazımdır. 4 implant Olonfo hesabına aradan götürsün, həm anadan gəlmə yiyecək, yəni gözəl yiyecək, həm sümi qaçmacaq, problem yaranmacaq, həm bu protezi kleyə yapışdırıb, hər gün yapışdırmaq, bioloji kleydir, hər gün pasiyent onu udur, ziyandır. Yəni, illərlə problem yəni, həyat keyfiyyətini itirəcək. Ona görə biz tövsiyə edirik, bəli, bir balaca maliyyə tərəfindən ola bilər çətin olsun, amma cəmi 4 implant yerləşdirsin, onların üzərinə keramik konstruksiya etsin və unutsun bu problemi. Bəli. Anadan gəlmək kimi. Bəli. Bizdən də yaxşı yiyəcək. Sual bundan ibarət idi ki, sənə doktor ən çox əsəbləşdirən sual nədir? Xəstələrimiz gəlir məsələn. Biz necə, biz mariflənmə aparırıq, mariflənmə aparmalıyıq və pasiyentlər, məsəl üçün, öz başına, özləri haradansa belə məlumat toplayanda, əlbəttə biz inciyirik. Və pasiyent gəlir, məsəl üçün, 4 ay bundan qalmaq implantasiya aparılır. Əlbəttə biz inciyirik, bizi əsəbləşdir bu. Gəlib deyir ki, doktor, 4 ay bundan qalmaq implantasiya aparılıb. Siz 75 yaşında pasiyentə niyə implant qoydunuz? Deyirəm, qoyduq, müqaviləyə qol çəkdi, yoxladıq, anestezioloq filan. Siz gərək eləməzdiniz. Ondan sonra o deyir, problem yaşayıb, insult, infarkt keçiribdir filan belə. Yəni, sizlə bağlıdır. Deyirəm, yaxşı. Onsuz olacaqdır. Bəli, deyirəm, yaxşı. Siz harada yazılıb ki, 74 yaşında pasiyentə implant eləmək olmaz. Pasiyent dişsiz qalmalıdır, yeməməlidir, mədə bağırsağı pozmalıdır, ölməlidir. Yəni, infarkt, insult bizlə bağlıdır. Biz yoxlamışıq,
vena daxili sedasiya aparmışıq, implantları yerləşdirmişik. 4 ay keçib üstündə. Deyir, sizdir müqavilədir, qol çəkdirdiniz müqaviləyə. Müqavilədir çətin apasını şeydir. Maraqlı bir hadisə yaşadım. Hər bir dişimə demək istəyirəm, hər bir dişin çəkilməsində müqavilə olmalıdır. Yenə Avropaya baxaq. Dişin plombun qoyulmasında da kağızlar olur. Doldurur pasiyent. Yəni deyir, siz əgər bu kağızları doldurub pasiyent, deməli bu çox ağır iş imiş. Siz də səhv elədiniz, bunu elədiniz. Bax, ona görə belə şeylər pasiyent öz məlumatlandırılmalıdır. Mən qıraqdan, göydən, qohumların dediyinə görə götürməsin bu sözləri. Mən neçə dəfə narkoz almışam. Mən ona görə dişlərim tökülüb, belə şey yoxdur. Bu işində sığortalanmayıb, həyatdır. Necə ki, ehtimal var ki, yol gedəndə ayağımız buruqlar, yıxıla bilərik. Həyatdır, kim neçə yaşında, hansı səbəbdən, hansı xəstəliyə yaxalanacaq, bu o demək deyil ki, bu bir öncə keçirdiyiniz əməliyyatla bağlıdır. Bizə də bu, bizə də bu yaxınlarda, bu yaxınlarda zəng vurur, pasiyentin qohumu, pasiyent rəhmətə gedib neçə yaşında. Siz deyir, gələ implant qoymazdınız ona. Sizin implanta görə olub. Deyirəm, yaxşı. Heç kimi işləyə məcbur eləmir. Deyirəm, yaxşı, mən implantı qoymuşam, sənətlər, pasiyent razı, rahat, çox sağ ol deyib gedib. Deyir, yox, deyir, implantlar qoyulmuşdur, indi siz implantların pulunu bizə qaytarın. Deyirəm, axı, implantlar çənədə qoyulub. Bilirsiniz, bu mariflənmə aparılmalıdır. Bu adamlar bilməlidir ki, doktora hansı sual vermək lazımdır? Və doktora nə demək lazımdır? Və ümumiyyətlə, müəyyən dərəcə pasiyent özün üçün də mariflənməlidir, nə baş verir? Hər şey biz deyəsi deyirik ki, düzdür mü? Ona görə mariflənmək lazımdır, bilmək lazımdır, narkozun ziyanı yoxdur, implantın ziyanı yoxdur. Ona görə mən həkimləri həmişə deyirəm, doğru dilində danışın ki, cəmaat sizi başa düşsün. Çünki biz tibbi terminlərlə danışırıq, xəstə təbii ki, işlə başa düşmür, hə-hə-hə deyir, sonra da deyir ki, bəs falan şey niyə belə oldu? Həkim deyəndə də ki, ax, mən sizə izah etmişdim, o deyir, ax, mən bilmirəm, oradan hansı niyət gəlir, hara girir. Bax, bizim pasiyent 65 yaşında xanımdır, müəllimədir, universitetin müəlliməsidir, deməyəcəm hansın, implant qoydurub, başçısı da implant qoydurub. Bu yaxınlarda gəlib bizə deyir, doktor, mənim bir qohumum var. İmplantdan şikayətçidir, deyir, dişi qoyandan sonra ağrılar var, qızartlar var, soğuq dəymələr olanda implantlar sızıldır, ağrı olur, problem olur. Ha, məndə də görəsən belə olacaq, mən, deyir, naxaq elədir, sən eləmirsən, qohum buna deyir. Deyirəm, siz bura gələndə o qohuma birinci qulaq asardınız, sonra bura gələrdiniz. İndi sizi qohum yoldan çıxardacaq min dənə fikirlə, siz də gəlib o negativ, hə, deyir, mən, deyir, beynim pozulubdur, bilmirəm neyiniyim. Çıxartdırım implantları, qalsın. Deyirəm, xanım, sizə də asan şeylər döyürdür. Siz əgər qohumlara qulaq asacaqsınız, siz ömür boyu dişsiz qalacaqsınız. Qohum elmlər doktorudurmu? Qohum testi yazır, tibbi. Bəlkə qohum paxıllıq eləyir. Akademik təhsili varmı qohumun? Qohum belə şey deyir. Qohum özünə görə nəsə deyir. Bəlkə düz yerləşdirməyiblər, üzr istəyirəm. Bəlkə problemləri var. Düzgün protokoluna bax. İndi sizi deyir, siz də bizə gəlb deyirsiniz. Yəni, ona görə mariflənmə olmalı. Doktorlara inansınlar. Doktorlar nə deyir? Qoy inansınlar onlara. Dilbər xanım, hər vaxtınız xeyir olsun. Buyurun, sualınızı eşidək. Mənim alt dişim, qızım, proteziydi. Protezi indi saxlaya bilmirəm də. Mən hara həkimə getmişəm, deyir, vətərlər görsənir. Olmaz sizə implant yerləşdirmək. İndi mən doktoru sualım oydu ki, onlar... Orada heç olmasa 4 dənə yerləşdirmə, ancaq üst qalsın, üst də protezdir. Olar. 4 dənə implant, olonfo, 600 çənələrə yerləşdirmə məsləhəti. O protezi istifadə eləməsinlər. Deyiblər, vətərlər görsənir, olmaz. Vətərlər deyəndə ki, əzəllərin bağlanma hissələri deyil, mental əzələ. Biz protez eləyəndə də baxın, biraz da burada da çənə qaçsa, biz mental əzələrin, buqqal əzələrin, yanaq əzələrin bağlanmasının çənə alveol sümüyünə görəcəyik. Ona görə o yerə çatdırmıyor. Protezi çox gəzdirmək olmaz. Protez ümumiyyətlə ziyandır. 4 dənə implant qoysun, olonfo konstruksiyası eləsin, protezi aradan götürsün. Əks halda hətta olonfonu edə bilməyəcək. Bu yaxınlarda bir xanım gəlir. Yuxarısı qala bilər amma. Deyir, yuxarı protez normaldır. Yenə onu da eləsin. Bilirsiniz necə? Pasiyent elə düşünür ki, pasiyent elə düşünür ki, o yaxşı görür. Gedir oftalmoloqa, düzdür mü? Bizim dostları var, siz də tanıyırsınız, biz də verilişlər də aparmışsınız, düzdür mü? Aydın olunur ki, heç də yaxşı görmür. Düzdür mü? Amma pasiyent elə bilir ki, doktor, mən yaxşı görürəm. Mövcud vəziyyətə alışır. Amma yoxlayandan sonra gözü, məsafəni, hərifləri bilinir ki, görmür. Durmur yaxşı orada heç nə. Durmayacaqdır, bundan da pis olacaq. Bu yaxınlarda bizə pasiyent gəlib, aksiya alın, imkanı yoxdur. Dedim, problem, aksiya alaq, uzun müddət protez gəzdirəm. Xala, nə qədər protez gəzdirsə? 10 ildən çoxdur, otur, baxaq.
Görür deməli çənə sınmaq üzərindədir. Yoxdur sümük. Sümük yəri. Və sağda çənə sınmaq üzərindədir 3 mm qalıb. Müayinə də elədi, istədi köməli eləyə. Deyirəm, baxın, sizə böyük sümük köçürməsini təklif eləyəcəm. Eləyəcəksiniz, yəni parçalar, sümüklər köçməlidir. Çünki çənə sınmaq üzərindədir. Deyir, yox, bala. Elə ki, yeni çənə düzəldirsiniz. Mən bunu edən deyirəm, yaşım çoxdur. İmplantı qoya bilirsən, qoya bilmirsən. Mən gedim. Yəni, mən çıxım gedim, ya protez elə. Deyirəm, protez durmur. Salfetka üzərinə qoyulur protez, kleynə. Deyirəm, valla, mən də protez edəcəm, xala. O protez yenə durmayacaq. Amma artıq implantlıq döyür vəziyyət. Siz böyük həcmdə sümük köçürməz. Xala çıxdı, getdi. Mən də ürəyim ağırdı ki, mən köməli elə bilməmişəm. Ona görə ki, böyük sümük köçürməsindən hətta pulsuz, ödənişsiz pasiyent yenə razılaşmır. Çünki ona böyük gəlir. Hətta onu mən deyəndə ki, həndə bu ödənişi var. Bunun gözləmə prosesləri var. İki qat imtina eləyir. Ona görə vaxtında edin bu protezləri aradan götürün, implantasiyanı vaxtında edin ki, siz yox deməyəsiniz, özünüzə də yox deyəcəksiniz, doktora da yox deyəcəksiniz, həyat keyfiyyətinizi də pozacaqsınız. Aydındır. Təşəkkür edirəm sizə. Çox sağ olun ki, suallarınızı belə ətraflı, səbirlə, bəzən həyəcanla cavablandırdınız. İstənilən halda əminəm ki, həm tamaşaçılar, həm biz suallarımızı cavabını... Bəzi sualları siz cavab verdiniz. Bəli, bəzi sualları mən cavab verdim. Yəqin ki, maaşı yazarsınız mənə bu ay. Bəli, yazın. Qonağımız Sənan Xankişiyev, Diş İmplantasiya Mərkəzinin üz, çənə və ağız cərrahı, implantoloq doktor Sənan Xankişiyevdir. Dostlar, sağlam təbəssüm, gözəl təbəssüm, sağlam dişlər istəyirsinizsə, müraciət edin. Sənan doktor sizin xidmətinizdədir. Dünya ilə eyni anda stomatologiyada nə yeniliklər varsa, bütün bu yeniliklər məhz klinikada mövcuddur və münasib qiymətə sizi düşünərək münasib qiymətə bu xidmətləri sizə təqdim edir. Can Güdən isə birazdan davam edəcək. Can Güdən davam edir dostlar və növbəti qonağımızla biz uşaqlarda, bəzən böyüklərdə də litq ləngiməsindən danışacaq və Logos Psixoloji və Litq İnkişaf Mərkəzinin gənclik filialının neuropsixologu doktor Vüsalə Qasımova studiyamızdadır və mövzumuz litq ləngimələrində və autizm spektr pozuntusunda cihazların istifadəsi. Çox maraqlı mövzudur. Bəzən litq ləngiməsini belə autizmlə bağlayırlar. Bəzən nitq ləngiməsində logopedə yox, başqa yerə müraciət edirlər. Nə bilim, hər problemdə ilk növbədə nevropatologa gedirlər, axırda logoped, defektolog yada düşür. Yəni, uşaqda hansı problem varsa doğru ünvanı necə seçmək lazımdır? Hansı problemdə hansı həkimə getmək lazımdır? Əvvəli salam, Tutu xanım, bütün tamaşıçıları salamlayıram. Əvvəl mən istəyərdim anlayışı biraz. Hansı nədir? Demək, autistik, ümumiyyətlə indi dünya səviyyəsində autizm sözünü yığışdırıblar. İndi gedir autistik spektr pozuntusu. Demək ki, orada əsas 3 dənə simptom var. Yəni, uşaqlar kommunikasiyası, yəni cəmiyyətlə emosional və nitqi təmas qurmurlar. Bağ yoxdur. Bəli. Sosiallaşmaları pozulur. Sosiallaşma, yəni yeni mühit olsun. Hara geçsə uşaqlarda qapanma gedir, qəbul eləmir, isterikalarına bitir və orada stereotipik hərəkətlər olur. Əllə olsun, baxışla, hər bir onu indi açıqlama xırda verəcəm. Və ən əsaslı nəyə görə biz nitq psixi inkişafı ilə biz səhv salırıq, orada da nitq qüsurları yaranır. Həlbəttə ki, orada uşaq öz aləmindədir, göz kontaktı qura bilmir, emosional qarşıda duran insanı başa düşmür və o emosiyalarını daxildə olanları biruzə verə bilmir. Nitq psixi inkişafı orada əsas nə gəlir? Psixi inkişafda nə gedir? Təxəyyül, təfəkkürün, yaddaşın, düşüncənin, davranışın pozuntusu. O uşaqlar baxırsız deyib gülür, amma yerini bilmir ola bilər. Hansısa danışanda ya çox danışır, ya da az çox danışır, cümlələri kəsik-kəsik olur, hərifləri düzgün demir, hətta olur heycaları dəyişir, həlbəttə o daha çox nitqi soruna gedir. Onları elmdə deyilər alaliya, sensor, yəni, çünki bilirsiniz necə, bəs pasiyentlər gələndə deyir ki, əsas uşağım danışsın. Dedim ki, xanım, tək sözü deməklə deyil, o uşaq biz dediyimiz sözləri, cümlələri anlamalıdır, analiz eləməlidir. O uşaq, yəni doğru danışır, mən
daim olub, balaca olanda canavara camanlar deyirdi, bıçağa çıpaq deyirdi, amma hər şey normaldır. Yəni, o, o təmiz mitləngiməsi idi. O da dislalik, o 7 yaşına kimi yavaş-yavaş hərflər bəli, yerinə oturur. Ən axırıncı r hərfi də yerinə. Amma yavaş-yavaş uşaq danışdıqca, hamısı, amma elə uşaqlar olur, deyir ki, Sayxan, uşaq oxumaq istəmir. Deyirəm ki, niyə oxumaq istəmir də? Oturub məşğul deyir, hə, elə ruçkasını atacaq, nə bilim, başlayacaq, ay su içirəm, tualetə istəyirəm, üzr istəyirəm, nə bilim, yemək, acam, hə, min dənə bəhanə. Niyə? Çünki qavramağı zəifdir. O bacarmır. O bir oturub diqqətini saxlasın, hansısa cəmliyə bilmir və bir işdə mütəmadi saxlaya bilmir o diqqətini. Onun nəticəsidir ki, uşaq başlayır qıraq şeylərə nə bilim, bəhanələr gətirməyə və həlbəttə ki, öz fikrini çatdıra bilər. Yox, fikrini çatdıra bilər, amma bizə lazımsız mövzularda. Geçik danışdım, elə olur ki, uşaq mənim yanıma gəl, deyirəm ki, sən papan, maman, hardadılar, nə ilə gəlmisən? O, hansı bir sualı başa düşməyəndə başlayır demək ki, mənim atam maşını alıbdı, filan modeldə, filan rəngdə, açarı belə, pultu bir... Özünə maraqlı olanda. Bəli, bəli. O mövzunu yavaş-yavaş o mövzuya gətirir ki... O sizi anlamır, yoxsa o sualı necə cavab verəcəyini bilmir, o cümlələri qurmağı bilmir. Sualı başa düşmür. Məsələn, sual... Bəli, bəli. Məsələn, hardan, kimlə gəldin? O ola bilsin, sualı başa düşsün, kim? Məsələn, bu kimdir? Məsələn, qız nə edir? Mama hardadır? Amma sən kimlə gəldin? Hardan gəldin? Kimlə gəldin? Hardadır ata-ana? O yavaş-yavaş o səviyyə əlbəttə çatdırırıq. İndi mən, siz dediniz mütəxəssislər məsələsini, mən çox istəyərdim burada biraz açıqlamalar eləyim. Çünki demək, sosiallaşma olsun, kommunikasiya qurmaq olsun da, hamı deyir ki, sırazı mənim uşağım danışmır, mən gedirəm logopeda. Logoped uşaq danışar, hansı sözləri uşaq deyir, sadəcə hərfləri düz demir. Siz dediniz kimi. Məsələn, cümlənin düzgün strukturasını o kömək eləyir qurmağa. Düzgün sözləri desin, ifadə eləsin şəkilçilərin yerində. Defektoloq isə uşaqda yaradır təxəyyülü, təfəkkürü, diqqəti, yaddaşı. Yəni, görürsünüz, bir-birini tam fərqli bir şeylərdən, baxırsınız, nitqlə bağlıdır. Və bu mütəxəssislə bir-birlərin işini tam tamamlayırlar. Məsəl üçün, bizdə aparıcılarda olur bəzən. Qulağımıza deyilər ki, bir dəqiqə 4-dən sponsor oxumalısan və sürətlə oxumalıyıq deyə hərdən elə sürətlə oxuyursan ki, sonra özünü sağlaya bilmirsən və bəzən olur ki, sözlər bir-birinin üstündə gəlir ya, yaxud cümlələr belə qarışır. Məsələn, çəkiliş olana bir təhər vəziyyətdən çıxırsan ki, mütəzən çəkin, amma bəzən canlı yaxdı, baxdan gibi bir sözü tamam başqa cür demirsən. Yəni, bu da mı defekt sayılır, bu da mı kusur sayılır? Yox, o sadəcə sürət, beynin, bilsiniz necədir, siz belə bir il, belə deyim də, ağır, belə deyim, sürətli danışsanız, inanın, bir ildən sonra daha çox səhvlər buraxacaqsınız. Çünki beyin o, belə deyim, nangruskayı dözmür də. Ona görə də hər şeydə o deyilir, dincəlmək lazımdır. Ona görə mən tələsdirmək xaric edirəm. Yavaş, yavaş. Həm də ki, qarşıda duran efirdə sizə baxanlar da qəbul eləməlidir o informasiyanı da, bir məlumatı. Çünki siz onu tez-tez dedikcə, dördündən biri yadda qalacaqdır da. Ona görə 5 cümlə yox, 2 cümlə ilə deyəcəm, amma yaqqa şey deyəcəm. Əsas məqam. Psixolog nə ilə işləyir? Psixolog da uşaqların sosiallaşması ilə, yeni mühitə, özünü cəmiyyətdə aparmağı, hətta ki, bizdə o indi yaşam koç vlogusdur, inşallah Təranə xanımı doğrudan təşəbbüsü ilə indi yaradırıq. Yəni, uşaq... Vlogusun özünün koçu ilə Təranə xanımı özüdür. Demək, orada tutağım ki, uşaq yemək-yemək qaydası, salfetin ağzını sildi, boş qabını yudu, yerinə qoydu, tualet da, etikası. Onun hamısını uşağı, belə deyim də, valideyn öyrədə bilmir. Çox çətindir, doğrudan da. O autist pozuntularında elə uşaq var, 7-8 yaşında pampersdədilər. Valideyn də, ailə də əziyyət çəkir. Həlbəttə ki, bizim məqsədimiz uşaqları bu vəziyyətlərdən çıxartmaqdır. Uşaq var, həssasdır. Yəni, toxunmağa, hansı bir əşyəyə əl vura bilmir, isterika yaradır, qışqırır. Onunla mütəxəssis, düyü bütünləmə, sabah olacaqdır Şəfiqə xan, düyü bütünləmə mütəxəssis işləməlidir. Yeməkdə seçmələmər edir. Mən də dünən mama sevinə-sevinə deyir, Visali xan, mənim qızım kaşayla, subdan başqa içində yemirdi. Kotlet yedi, makaron yedi. O, bilirsiniz, uşaq valideyn üçün nə qədər böyük bir sevincdir. Onu mən deyə bilmirəm, fikrimi çatdıra bilmərəm. Əlbəttə ki, o qidalar yemənlikçə
uşaqlarda vitamin mineralçı da yaranır axı. Bəli, bəli. Də problem olur. Uşaqlar çoxsu məsələn bir dənə oyuncağa takınır, onunla ancaq oynayır. Onu da psixoloq başa salmalıdır ki, yəni uşağı öyrədir ki, süjet oyunları, yəni kubikdən tək üst-üstə düzməklə deyil, onun nəsə düzəltməlidir. Ev olsun, ya tutağım ki, qaraj olsun, ya hansı körpü olsun və maşınla onu birgə ehtiyacı olsun, qarşıda duran uşaqlarla oynasın. Əvvəl həlbək ki, fiziki diyalog gedir, sonra biz başlayırıq diyaloglar qurmaq nitqdən də. Logosimədə bu sahədə çox işlər görüb və ən əsas gördüyü işlərdən biri də odur ki, regionlardakı belə uşaqlar çarəsiz qalmayıb. Çünki Logosin regionlardakı filialları, istər Xaçmaz, Lənkəndə, Karan və digər şəhərlərdə, Bərdədə, Gəncədə olması, bu artıq oradakı uşaqların da cəmiyyətə qazandırılmasında çox böyük rol oynayır. Və əslində, Logos oradakı filiallarını açmaqla və regionlardakı belə problemli ailələrə dəstəkləməklə böyük bir sosial yükü də öz üzərinə götürür. Çünki bu böyük bir sosial da problemdir, istər valideyn üçün, istər gələcəkdə o uşaq üçün. Nəticələr nədir? Təcrübəniz nə deyir, Üsalə xanım? Mənə bu maraqlıdır. Təcrübə bizsiz necədir? Bizim biraz, indi Azərbaycan yavaş-yavaş o səviyyə çatır. Valideynlər ən çox nitq, bəyək dediyim kimi. Valideynlərə deyirəm ki, qoyun qısa cümləyinə, sözünə, iki söz birləşməsinə özünü ifadə eləsin, amma övladınız başa düşsün. Məsələn, mama kövrəkdir, o mamaya, belə deyim də, yaxınlaşsın, onu sığal çəksin, yəni onun emosiyasını üzündən oxusun. İstəklərini barmaqla da olsa, şəhadət barmağına olsa deyə bilsin, çatdıra bilsin. Sözlə, tək sözlə də çatdırsa, o doğrudan da uşaq üçün də xoşbəxtlikdir, ana üçün də. Amma valideyn deyəndə ki, uşaq məktəbə geçsin, akademik bilikləri yüksək səviyyədə ola bilər, amma uşaqlarla oynaya bilmir. Baxırsınız, 7-8 yaşında uşaq 2 yaşlı uşaqla oynayır. Niyə? Çünki 2 yaşlı uşağın səviyyəsindədir onun zihni. Beyin olaraq. Bəli, bəli. Sırf iminə oynamaq olsun, sırf onun, belə deyim də, nitqi olsun, o səviyyədədir. Niyə? Çünki oxuya bilər. Şeir deyə bilər, əzbərçilikdir də, özünüz bilirsiniz ki, o çox adam, belə deyim, şeiri əzbər deyib, amma nağıl üzərində oxusun, o fikri çatdırsın, sual o nağıl üzərində cavablandırsın, mümkün deyil. Mən də tərsinədir, mənə deyəndə ki, bunu buradan oxu, oxuyamıram, ödürüm, onlar öz sözlərindən deyil. Çünki siz də əzbərçiliyə meyilli deyirsiniz, nə? Və əlbəttə ki, çox istərdim bizim valideynlər diagnoz dalınca qaçmasınlar. Uşaqlar da bir gün gəldilər, dedilər ki, uşaqda ataksiya inandı da, çox ora-bura qaçırlar, eləyirlər, idman lazımdır. Amma bunlar deyil, həkimləri diagnoz dalınca. Hansı diagnoz olsun, down olsun, autistik alamətləri olsun, nitq ləngiməsi, psixin inkişaf ləngiməsi olsun. İşləmək lazımdır uşaqla. Hə. Bütün mütəxəssislər, o ucu baxır, hansı mütəxəssis lazımdır. Çox az vaxtımız qalır, mən cihazlar mövzusuna toxunmaq istəyirəm ki, bir anons edək, hansı cihazlar, hansı problemləri aradan qaldırırsınız. Tutxanım, mən keçən dəfə çıxışımda qeyd eləmişdim, mütəxəssislərin işini biz tezləşdirmək üçün, yəni bir illik işi tutaqım ki, 6 aya çatdırmaq üçün, Logosda transkranial mikropolarizasiya biz gətirmişik, bir də bioakustik korreksiya, bak terapiya, o uşağın hər bir fəaliyyətinə, həyatda davranışı, nitqi, anlayışı, təxəyyülü, təfəkkürü, düşüncələrinə, özünü tarazıda saxlamağında, davranışında, aqresiyasına qədər hər şey kömək eləyir və ən əsasını mütəxəssislərimizin işini tezləşdirir. Aydındır. Mən təşəkkür edirəm sizə, təşəkkür edirəm Logosa böyle maraqlı mövzularda, maraqlı mütəxəssisləri studiyamıza dəvət etməkdə kömək edir bizə. Bugünlük bu qədər dostlar. Özünüzə yaxşı baxın, canınız sağlam, işiniz avand olsun. Bugün hava soyuqdur, day keçib gedin. Xəngəliyin, sələlik.